Hər gün ən son xəbərlər haqqında ilk olaraq məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Ukraynanın paytaxtı Kiyevdə yeraltı keçiddə qalan 9 Azərbaycanlı tələbənin yeri dəyişdirilib. Qafqazimfonun aldığı məlumata görə, həmin tələbələr sığındıqları yeraltı dayanacaqdan başqa bir yeraltı bunkerə aparılıb. Onların ilk qaldıqları yerdə yemək olmadığı üçün sosial şəbəkələrdə müraciətlər yayılmışdı. Məlumatə görə, hazırda sığındıqları bunker ərzaqla təmin olunsa da, orada yatmağa yerləri yoxdur. Diasporla İş üzrə Dövlət Komitəsinin şöbə müdiri Vəsilə Vahidqızı Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirib ki, həmin tələbələrlə mütəmadi olaraq əlaqə saxlayır. Onların ilk sığınacağı yerləşdirdiyi vaxtdan əlaqədadı. Təhlükəsizliyə görə öncədən tələbələrə yerlərini dəyişməmək tövsiyə olundu. Daha sonra onlar başqa bir sığınacağa keçiblər. Hazırda olduqları yer daha əvvəllər nisbətən yaxşıdır, amma saxlandıqları zirzəmədə internet olmadığı üçün qısa müddətliyinə küçə çıxdılar. Biz onlarla görüntülü danışdıq da, sonra yenidən sığınacağa qayıtdılar. Tələbələrin Ukrayna'dan təxli edilməsi planı var. İlk fürsətdə onlar başqa bir ölkəyə aparılacaqlar.